Azərbaycan ordusunun bu gün şəhid olan əskəri 2004-cü il təvəllüdlü Kasimov Anar Rüstəm oğlu nun anasının dəfn mərasimində ürəyinin dayanmasına dair məlumatlar paylaşılıb. Bu məlumat sosial şəbəkələrdə ciddi müzakirələrə, narahatlığa səbəb olub. Məsələ ilə bağlı Şəmkir rayon icra hakimiyyəti ilə əlaqə saxlanılıb. İcra hakimiyyətindən bildirilib ki, yayılan məlumatlar əsassızdır. Şəhidin anasının səhhətində hər hansı ciddi narahatlıq yoxdur. Xahiş edirik ki, mövcud vəziyyəti nəzərə alaraq əsassız məlumatlar on yayılmamasına həssaslıqla yanaşaq. Qeyd edək ki, ötən gün Müdafiə Nazirliyinin yaydığı məlumata görə Rusiya Federasiyası sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzüfləri avqustun 3-ü səhər saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərinə intensiv atəş açıb. Nəticədə müddətli həqiqi hərbi xidmət tərbiyəqulluqçusu, əsgər 2004-cü il təvəllüdlü Qazımov Anar Rüstəm oğlu dəri güllə yarasından şəhid olub. Şəhidimiz bu gün Şəmkir rayonunun Qaracəmirli kəndində kənd qəbrxanlığında torpağa tapşırılıb.